Milli Məclis Şuşanın Azərbaycanın mədəniyyət paytaxtı elan olunması ilə bağlı qanun layihəsini 3-cü oxunuşda bugün qəbul etdi. Qeyd edim ki, bugün Milli Məclisin yaz sessiyasının sonuncu iclası idi və sonuncu iclasının elə ilk məsələsi Şuşanın Azərbaycanın mədəniyyət paytaxtı elan olunması ilə bağlı qanun layihəsinin qəbulunun yekunlaşması idi. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva bizə qanun layihəsi artıq qəbul olunan qanunla bağlı məlumat verəcək. Qənirə xanım, qanun nələri nəzərdə tutur və müzakirələr zamanı bəzi təkliflər, iradlar da var idi. Bunları qısaca biz əgər münasibət bildirsək, hansı təkliflər var idi və hansıları nəzərə alındı? Bilirsiniz, ilk öncə bundan başlayaq ki, biz çox tarixi günləri yaşayırıq. Əgər keçən ilin, ötən ilin bu günündə, bu zamanında söyləsəydilər, bu barədə danışılsaydı, bu bizə bəlkə də çox uzaq görünərdi ki, cəmi bir il sonra biz Milli Məclisdə Şuşa şəhərimizin, qədim Şuşa şəhərimizin, Azərbaycanımızın mədəniyyət paytaxtı cənab prezident tərəfindən elan olunmuş Şuşa şəhərimizin belə deyək, mədəniyyət paytaxtı olması ilə bağlı qanun layihəsini müzakirə edəcəyik. Ona görə biz ilk öncə Ali Baş Komandanımıza, cənab prezidentimizə təşəkkürümüzü bildiririk. Şəhidlərimizin qarşısında baş əyirik. Qazilərimizi daim sayğı və hörmətlə xatırlayacağıq. Dövlət başçımızın, Ali Baş Komandanımızın rəhbərliyi altında dövlət xalq birliyi ilə böyük bir zəfərə imza atıldı. Şuşa şəhərimiz, qədim Şuşa şəhərimiz işğaldan azad olundu və cənab prezident Şuşa şəhərinin Azərbaycanın mədəniyyət paytaxtı elan olunması ilə bağlı sənəd imzaladı. Siz bilirsiniz ki, 1977-ci ildə də ümummilli liderimiz Heydər Əliyev Şuşa şəhərinin tarixi, mədəni, belə deyək, tarix mədəniyyət abidələri hissəsi, o mədəniyyət qoruğu, tarix mədəniyyət qoruğunun elan edilməsini həyata keçirmişdi və bu indi artıq qəbul olunan qanunla Şuşa şəhəri deməli mədəniyyət paytaxtımız və dövlət qoruğu, tamamilə dövlət qoruğu elan olunur. Bilirsiniz, Şuşa şəhəri Azərbaycanın mədəniyyətində, tarixində müstəsna yeri olan bir şəhərimizdir. Qarabağın mərkəzi paytaxtı olub, Qafqazın konservatoriyasıdır və musiqimizin, mədəniyyətimizin əsas beşiyidir. Və Şuşa şəhəri haqqında belə bir sərəncamın cənab prezident tərəfindən verilməsi və belə bir qanun layihəsinin müzakirəsi və qəbul olunması bu bütün azərbaycanlılar tərəfindən dəstəklənir. Çünki qanun layihəsi nəyi nəzərdə tutur? Qanun layihəsi Şuşa şəhərimizin qorunmasını, Şuşa şəhərimizin yüksək səviyyədə bərpasını ki, işğalçı Ermənistan Şuşa şəhərini çox ağır zərbə vurub, barbarlıq həyata keçirib və bugün Şuşa şəhərimizin bərpası, restorasiyası ən vacib məsələlərdən biridir, qorunması ən vacib məsələlərdən biridir və təbii ki, mədəniyyət paytaxtı kimi inkişafı və təbliği ən vacib məsələlərdən biridir. Bax, qanun layihəsi sadaladığım bu məsələləri geniş səviyyədə tənzimləyən bir qanun layihəsidir. Ona görə də biz bu məsələdə vacib məqamlardan biri də, bilirsiniz, qanun layihəsində fondun yaradılması, xüsusi fondun yaradılması nəzərdə tutulur. Bu da nə ilə bağlıdır? Əgər siz xatırlayırsınızsa, torpaqlarımız işğaldan azad olunduğu zaman, Şuşa şəhərimiz işğaldan azad olunduğu zaman, o gündən bu günə qədər Azərbaycanda və Azərbaycanın hüdudlarından kənarda yaşayan bir çox soydaşlarımız tərəfindən də, imkan olan soydaşlarımız tərəfindən də bu təkliflər irəli sürülür ki, biz necə yardımçı olaq? Çünki işğalçı Ermənistan barbarlıq həyata keçirib, Şuşa çox ağır şəkildə dağıdılıb və təbii ki, onun bərpasında da hər bir azərbaycanlı, imkanı çatan azərbaycanlı qatqısının olmasını istəyirdi və dövlət də bunun tənzimlənməsi istiqamətində, qanun layihəsində fondun yaradılması, şəffaf şəkildə bu vəsaitlərin idarə olunması üçün fondun yaradılması nəzərdə tutulur ki, gücü çatan, imkanı çatan, istəyi olan bu fonda vəsait köçürərək Şuşada quruculuq, abadlıq işlərinə öz töhfəsini vermiş olacaq. Qanun layihəsində daha çox millət vəkili bəzi həmkarlarımızın qaldırdığı Şuşa şəhərinə giriş-çıxışın
tənzimlənməsi ilə bağlı məsələlər ətrafında daha geniş izahatın verilməsi ilə bağlı oldu. Bunu da bir daha buradan da söyləyirəm. Şuşa şəhəri dövlət qoruğu elan olunduğu üçün bilirsiniz ki, qoruqların, dövlət qoruqlarının giriş çıxışı tənzimlənməsi məsələsi hər zaman var və Şuşa şəhəri də biz vurğulamalıyıq ki, bunu bizim mədəniyyət paytaxtı elan olunmuş Şuşa şəhərimizin bərpası, daha sürətlə inkişafı təhlükəsizlik məsələsindən də keçir. Ona görə təbii ki, Şuşanın təhlükəsizliyi bizim üçün vacib məsələlərdir. Amma Şuşa şəhərinə, o dövlət qoruğu elan olunmuş Şuşa şəhərinə giriş çıxışın tənzimlənməsi, insanlarımızın Şuşaya gedib gəlməsində hər hansı bir əngəllər, problemlər yarada bilərmi kimi düşüncə, suallara cavab olaraq söyləyirəm ki, xeyir, insanlarımız rahat şəkildə bütün bu işlər, indi bilirsiniz ki, təhlükəsizliklə bağlı işlər görülür. Ermənistan işğalçı, Ermənistan minaların xəritəsini, bilirsiniz, hələ də Azərbaycana verməkdən imtina edir və dövlətimiz bütün tədbirləri görür və bu təhlükəsizlik tədbirləri yüksək səviyyədə başa çatdıqdan sonra təbii ki, insanlarımız Şuşa şəhərinə maniyyəsiz, əngəlsiz gedib gələ biləcəklər. Yəni, şəhərə, Şuşa şəhərinə giriş çıxışın tənzimlənməsi insanlarımızın Şuşaya gedib gəlməsinə heç bir problem və əngəl yaratmayacaq. Digər təkliflər isə həmkarlarımız tərəfindən çox gözəl təkliflər var idi. Şuşada musiqi məktəbinin açılması, Şuşada universitetin açılması və ali təhsil ocaqlarının açılması və s. Bilirsiniz, bunlar birbaşa qanun layihəsinin predmeti deyil, amma çox önəmli qanun layihələr, çox önəmli təkliflərdir və təbii ki, hökumət qurumlarımız, dövlət qurumlarımız da bu təkliflər əsasında bilirik ki, addımlar atılacaq və siz bilirsiniz ki, artıq Şuşa şəhərində çox böyük işlərə başlanılıb. Birbaşa cənab prezidentimizin nəzarəti altında hörmətli Mehriban xanım, birinci vitse prezidentimiz Heydər Əliyev fondunun rəhbəri Mehriban xanımın birbaşa nəzarəti altında dəstəyi ilə çox önəmli işlər, layihələr həyata keçirilir və təbii ki, gələcəkdə Şuşa şəhərində bir çox önəmli infrastruktur layihələri də həyata keçəcək. Daha da çox bunu nəzərə almalıyıq. Şuşa şəhəri bizim mədəniyyət paytaxtımızdır və təbii ki, əsasən mədəniyyət və turizmin inkişafına stimul verən layihələr həyata keçiriləcək və bizim Şuşa şəhərinin sakinləri, Şuşalılar öz evlərinə, öz torpaqlarına, öz yurtlarına artıq Şuşa şəhərində işlər görülməyə başlanılıb və addım-addım onlar öz evlərinə, öz obalarına, yurtlarına köçəcəklər və Şuşa şəhəri mədəniyyət paytaxtı kimi geniş inkişaf edəcək və bu qanun layihəsi də bax, Şuşa şəhərinin qorunması, təkrar edirəm, bərpası və inkişafı, bütün bu istiqamətləri özündə əks etdirən hüquqi cəhətdən tənzimləyici bir sənəddir. Yanır xanım, çox sağ olun, minnətdaram sizə. Bir daha xatırladım ki, bugün Milli Məclisin plenar iclasında, daha doğrusu həm də Milli Məclisin yaz sesiyasının sonuncu iclasında Şuşanın Azərbaycanın mədəniyyət paytaxtı elan olunması ilə bağlı qanun layihəsi 3-cü oxunuşda qəbul olundu. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayevə bizə həm qanunla bağlı məlumat verdi, həm də qanunun müzakirəsi zamanı millət vəkilləri tərəfindən qaldırılan məsələlər, eləcə də cəmiyyətdə yaranan suallara cavab verdi. Əsas cavab bundan ibarətdir ki, Şuşaya giriş çıxış üçün heç bir problem olmayacaq. Sadəcə olaraq hazırda Şuşada təhlükəsizlik tədbirləri aparılır və Şuşa qoruq elan olunduğu üçün qoruqlara, bütün qoruqlara giriş-çıxış olduğu kimi burada da giriş-çıxış nəzarət altında. Mayır bəy, ilk öncə bir də bunu söyləyim ki, qanun layihəsi cənab prezidentin təşəbbüsü ilə daxil olmuş bir sənəddir, qanun layihəsidir. Çox yüksək səviyyədə peşəkarcasına hazırlanmış qanun layihəsidir. Zəfərimizə, zəfər tariximizə, qələbəmizə imza atan cənab prezident Şuşamızı mədəniyyət paytaxtı elan etdikdən sonra bu qanun layihəsi təşəbbüsü ilə də çıxış edib və bu qanun layihəsi Milli Məclisə daxil olub. Yəni, bu qanun layihəsində ətraflı bütün məsələlər öz əksini tapır, amma müəyyən məsələlər var ki, onlar qanun layihəsinin tətbiqi zamanı digər direktiv sənədlərdə, yəni icrası zamanı sənədlərdə mütləq öz əksini tapacaq. Çox sağ olun, minnətdaram. Belə, biz sizə Şuşanın Azərbaycan mədəniyyət paytaxtı elan olunması ilə bağlı qanun haqqında məlumat verdik.